Aparılan yoxlamalar zamanı Oğuz və İsmayilli meşə mühafizəsi və bərpası müəssəslərində meşələrin qorunun mühafizə edilməsinin qeyri-qənaətbəxş olduğu və qanunsuz qırıntılara yol verildiyi müəyyən edilib. Təcili 14 ay ərzində Oğuz ərazisində 4180, İsmayil ərazisində 4830 ədəd ağacın qanunsuz kəsildiyi aşkar edilib. Meşə ərazilərində aşkar olunmuş qanunsuz kəsilmiş ağacların istifadə mənbəyini müəyyənləşdirmək məqsədi ilə Nazirliyin əməkdaşları magistral avtomobil yollarında da reydlər keçirib. Reydlər zamanı Oğuz, İsmaillı, Göyçay, Şəkir rayonları ərazisində, xüsusilə də gecə saatlarında yük yerlərində meşə materialları olan 15 avtomobil müşahidə edilib. Nazirliyin əməkdaşları tərəfindən sözgedən maşınlar izlənilib. Maşınlarda olan meşə materiallarının Göyçay, Şəmkir və Tovuz rayonlarında fəaliyyət göstərən yeşiklərə daşındığı müəyyən edilib. Həmin avtomobillərdə qanunsuz yolla əldə olunmuş ümumilikdə 97,5 kubmetr həcmində fıstıq, vələz, palı cinsli yerli meşə materialları aşkar olunaraq sənədləşdirilib. Hazırda Gözçay arasında 10 ağac yəmalı sxə, Şəmkirdə 3 və Tovuz rayonu arasında 2 ağac yəmalı sxə fəaliyyət göstərir və həmin sxərlərin arasında müxtəlif cinsli meşə materialları var və faq konveksiya uyğun qədər sənədləşdirilmiş və də aidiyyəti üzrə tədbirlər görmək üçün hüquq məhzurlarına göndərilmişdim. Həmin rusiyalarda imkan verilmiş ki, Qanvezya uğun qadada sənin tədbirlər görsən, araşdırmalara aparsın. Bununla da bağlı olaraq Qanvezya uğun qadada icazə verilməsi üçün səlahətli orqan olan İqtisadiyyat Nazirliyinə də müraciət eddim. Eyni zamanda araşdırmalar zamanı Oğuz və İsmayıllı meşə ərazilərindən qanunsuz yolla əldə olunmuş ağaclardan kömürün hazırlandığı da aşkar edilib. Meşə ətrafı kəndlərdə yaradılan kömür quyuları ləğv edilib. Gələcəkdə belə hallara yol verilməməsi üçün mühəs bələdiyyəsinə müddətli məcburi göstəriş verilib. Burada söz sür ki, həm meşə materialından istifadə edilmişdir, həm də torpağın ümümi qatı na ziyan vurulmuşdur. Bununla da bağlı təbiətə vurulan ziyan hesablanmış və adiati tədbir görülməsi üçün, yəni bələdiyyə barəsində və təşkilatçı şəxslər barəsində Oğuz rayon prokurorluğuna göndərmişdi. Hazırda ərazidə reidlər davam etdirilir. Gülgəz Mustafaeva, İlham Əhmədov, Talih İbrahimov, Oğuz, Bakı.